Körpənin cinsini öyrənmək hamiləliyin ən həyəcanlı anlarından biridir. Ən dəqiq körpənin cinsini tibbi vasitələr deyə bilər. Amma xalq arasında hormonal dəyişikliklərin anada yaratdığı fiziki və psixoloji dəyişikliklər körpənin cinsiyyətinin olacağına dair inanclar yaradıb. Uşaqların cinsiyyəti ana qarnına düşdüyü ilk andan bəllidir. Bəs hamiləlikdə oğlan uşaqlarının əlamətləri nələrdir? Xalq arasında ana olacaq şəxslərin bəzi əlamətlərinin oğlan uşağına işarə etdiyinə dair inanclar vardır. Bunlar aşağıdakılardır. Aşağı nəbz. Həkim yoxlanışında uşağınızın nəbzi 140-dan aşağıdırsa, bu onun cinsiyyətinin oğlan olacağına işarədir. Aşağı və sivri qarın. Uşağınız qarnınızda nisbətən aşağıdadırsa və qarnınız da sivri formalıdırsa. Döşün ölçüsü. Hamiləlikdə süd kanalları açılmağa başladığı üçün döşlərdə böyümə görünür. Bu dövrdə sağ döşün soldakından daha böyük olması xalq arasında oğlan uşağının olacağı deməkdir. İdrar rəngi. Hamiləlikdə idrar rənginin parlaq sarı rəngdə olması. Yatış şəkli. Qadınlar hamiləlikdə sol tərəfə doğru yatırsa, bu uşağın oğlan olacağı deməkdir. Gür və parlaq saçlar. Qadınların hamiləlikdə daha gür və parlaq saçlara sahib olması da oğlan uşağı gözlədiyi deməkdir. Duzlu yeməklər istəmək. Hamiləlikdə ürəyiniz tez-tez turşu kimi qidalar çəkirsə, uşağın oğlan olma ehtimalı yüksəkdir. Oğlan və qız uşaqlarının hamiləlik dövrünün fərqli olduğu illərdə xalq arasında qulaqdan qulağa yayılıb. Elmdə bu sübut olunmasa da, oğlanlar uşaqlarının hamiləliyinin qızlara nisbətən daha asan keçirildiyinə inanılır. Oğlan uşaqlarının ilk həftələrdə çox hərəkətli olmaması və səhər saatlarında qadında bulantı və qusmaya səbəb olmaması bu inanışın səbəbləri olaraq göstərilir.